Bildiyiniz kimi, Azərbaycan Respublikası Qida Təhlükəsizliyi İnstitutu tərəfindən Ulduz reytinq layihəsi həyata keçirilir. Bu layihənin həyata keçirilməsi Azərbaycan Respublikasının qida təhlükəsizliyinin təmin edilməsinə dair dövlət proqramı müvafiq bəndinin icrası məqsədi ilə başladılmışdır və eyni qaydada bu layihə çərçivəsində növbəti olaraq artıq qiymətləndirmə aparılıb və dükan restoranının Xətai filialı üzrə artıq maksimum nəticə, maksimum reytinq dərəcəsi 5 ulduz təqdim olunur. Və qeyd etmək istəyirəm ki, ulduz reytinq layihəsi eyni qaydada 3, 4 və 5 ulduz təsnifat dərəcələrinə uyğun olaraq aparılır və bunlardan dükan restoranı Xətai filialı maksimum nəticə 5 ulduz reytinq dərəcəsinə qiymətləndirilmişdi. Qiymətləndirmə zamanı burada qida təhlükəsizliyi tələblərinin yerinə yetirildiyi göstərilmişdir və eyni qaydada təhlükəsizlik sistemlərinin tətbiqi artıq qeydə alınmışdır.